Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Moskvada Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovla görüşəcək. Sergey Lavrovun Ermənistanın Xarici İşlər Naziri Ara Ayvazyanla da görüşü planlaşdırılır. Görüşlərdə 10 noyabr 2020-ci il və 11 yanvar 2021-ci il bəyanatlarının icrası ilə bağlı müzakirələrin aparılacağı gözlənilir. Politoloq, millət vəkili Rasim Musabayev hesab edir ki, Azərbaycan Ermənistanın əsassız iddialarına bir neçə dəfə rəsmi şəkildə cavab verib və Ermənistan bəyanatların müddialarını yerinə yetirməyə borcludur. Yəni, ənənəvi olaraq erməni iddiaları ortalığa çıxacaq ki, bunlar indi hərbi əsir sayırlar, biz isə onları diversant sayırıq. Ancaq onun şərtləri var, hansılar ki, təkrar edirəm, bu Ermənistan Xarici İşlər Nazirinin səlahiyyətindən kənardadır. Yəni, Azərbaycan ərazisində Ermənistanın hərbi geyimdə olan vətəndaşları olmamalıdır. Və bu öhdəliyi götürdüyü halda, bəli, o indi diversantların taleyi nəzərdən keçirilib, onları indi qumanizm nümayiş edərək Azərbaycan hökuməti qaytara bilər Ermənistanı. Qeyd edək ki, aprelin 2-sində Moskvada MDB Xarici İşlər Nazirləri Şurasının toplantısı keçiriləcək.